General Polat Həşimov şəhid olanda qisas gününün yaxınlaşdığını duymuş və Səfərbərlik İdarəsinə müraciət etmişdi. Rauf Əskərov ehtiyatda olan baş leytinant idi. Vətən müharibəsində Füzulinin azad olunmasında göstərdiyi qəhrəmanlıqlara görə 3 medal və 1 ordenlə təltif olunub şəhidimiz. ...1978-ci ildə Gəncədə doğulmuşdu. Şəhid Rauf Əskərov. Ali təhsili elektroenergetika mühəndisi və ehtiyatlı olan zabit idi. Bu kadrlar vətən müharibəsinə yollandığı vaxt çəkilib. Kadrlarda dostları ilə sağollaşaraq halallıq aldığı görünür. Allah amandı, sağ salamat. Sağ ol. 44 günlük vətən müharibəsinə ehtiyatlı olan zabit kimi qatılan Rauf Füzulinin azadlığı uğrunda gedən döyüş əməliyyatlarında böyük şücaət göstərib. Qarahan Bəylinizadə orada olan postları alıblar, mərdənliyə üzü çatanda onlar dağınıbdı, günorta namazını kılıb. Uşaqlara da deyirdi ki, inşallah orada bir yuvası var, gedib oranda o postu da alacaq, akşam namazını orada qılacaq. Dostları Raufun daim qisas hissi ilə yaşadığını bildirirlər. Deyirlər ki, o torpaqlarımızın işğalda olması ilə heç zaman barışmayıb. Əmin deyə bilərik ki, yəni biz Hacı Raufun məsələn döyüşdə yanında olmasaq belə, o layiqincə orada da öz əskərlərinə qarşı xüsusi diqqət göstərir. Hər bir əskərin öz övladı kimi sevib qoruyub. Yəni orada da eyni şücaətləri göstərərək əminlik ki, yəni şəhidi zirvəsini ucalıbdı. Füzulinin bir sıra kəndlərinin alınmasında igidlik göstərən baş leytinant ötən il oktyabrın 26-sında Mərdinli kəndində şəhadətə ucalıb. 3 övladını uğrunda şəhid olduğu vətənə əmanət edib. İndi onlar atalarının adını qürurla anırlar. Mən atamla fəxr edirəm ki, o mənli qəhrəman qızı elə, mən qəhrəman qızı adı qoydu. Atamın əskərlərinin anası, atası gəlib, nənəmə sağ ol deyirlər ki, bu müharibə vaxtı biz onların yanında olmamışıq, sənin oğlun olubdu. Qəhrəman şəhidimiz ölümündən sonra 3-cü dərəcəli rəşadət ordeni, vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Rasim Əziz, Şəhlə Poladova, Fərrux Qafarov, Xəzər Xəbər.